Xoş yurdu azı milletimiz. Mən yürüyüşün atasıyam. Azərbaycanımızın haklarını almaq üçün zindanda olan balalarımızın hak yoluna inanıram. Mən onların arkasındayım. Milli şairimiz Xəlilizə demişken, azadlıq istəmirəm zərrə zərrə, qram qram. Qolumdakı zəncirləri qram gərək, qram qram. Azadlıq istəmirəm bihəb kimi, dərman kimi. İstəyirəm günəş kimi, səma kimi, cahan kimi. Çəkil, çəkil, ey qəsbikar. Mən bu yurdun gül səsiyəm. Gərəkdə siz qabılaq. Mən ummanlar təknəsiyəm. Azap, güneş çıkar, ışık saçar, ışık saçar.